Bütün hamını, bütün tələbələri salamlayıram. Bugünkü mövzumuz əsasən birinci kursu yer burçusu nəzərdə tutulmuşdur. Plan, xəritə, profil. Ancaq bütün geodeziya fənni keçən bütün ixtisaslar, o cümlədən meşəçilikdir, melioratsiyadır, aqronomluqdur, torpaqşünaslıqdır. Bu plan və xəritə profili geodeziyadan onlara biz keçirik. Ancaq bu yer burçusu nəzərdə tutulduğu üçün, ixtisası üçün burada bir geniş mövzu kimi vermişik. Ümumiyyətlə, plan və xəritə elə bir mövzudur ki, bütün sahələrdə, yəni dünyada elə bir sahə yoxdur ki, o həmin geodeziyanın son məhsulu olan, son nəticəsi olan plan və xəritələrdən istifadə olunmasın. Bütün sahələrdə, tədrisdə, turizmdə, səhiyyədə, elə bir sahə yoxdur, kənd təsərrüfatında, yəni elə bir sahə yoxdur ki, plan və xəritədən istifadə olunmasın. Ona görə də bütün ixtisaslar üçün bu lazımlıdır. Bütün ixtisasın tələbələri bu mövzudan bəhrələnə bilərlər, özlərinə qeydiyyat apara bilərlər. Başlayırıq. Mövzumuz, yəni bəyəx dediyimiz kimi plan, xəritə, profildir. Demək, planımız belədir. Birinci, plan. Yəni plan nəyə deyilir? İkinci, xəritə. Üçüncü, xəritələrin növləri. Dördüncü, kənd təsərrüfatı xəritələri. Beşinci, profil. Altıncı, miqyaslar. Yəni, hamımız başa düşməliyik ki, bizim bu xəritədir, plandır, profildir. Bunlar hamısı ərazilərdə, yəni biz kağız üzərində göstərmək üçün müəyyən bir yer kürəsini, onun ayrı-ayrı hissələrini və yaxud da bir kiçik bir hissəsini və yaxud da onun şaqlı kəsimini, onu kağız üzərində göstərmək üçün onu bir neçə dəfə kiçiltmək gəlir. Yəni onun ərazisini, ölçülərini, xətləri bir neçə dəfə kiçiltmək lazım gəlir. Ona görə də biz o miqyaslardan istifadə edirik, yəni miqyasla bunu kiçildirik. Miqyas özü, yəni ərazinin neçə dəfə kiçiltmə dərəcəsini göstərir. Bunların hamısına tam aydınlıq gətirəcəyik. İndi kiçik planla bu ədəbiyyatlardır. Yəni ədəbiyyatda da siz bilirsiniz ki, bu geodeziya ədəbiyyatları azdır. Nə qədər olmasa, yəni Azərbaycan dilində var, Qərib Məmmədovdur, İmran Əhmədovdur, sonra Şəfiyevindir, kitablar var. Təzə 2017-ci ilə çıxıb kitablar. Ancaq mən sizə o plan müəzzələrini ki, göndərmişəm elektron variantını. Elektron kitablarda da var, mən də sizə hamısı göndərmişəm. Orada 404 səhifə geodeziyadan müəzzələ mətnləri ki, var. O, heç bir kitabda o qədər verilməyib. Mən bunun hamısını təkmilləşdirib, uzun illər 20 il müddətində çalışmışam. 404 səhifədir, bu yaxınlarda da 50 səhifə də əlavə edəcəm. 450 səhifə, yəni orada geodeziyaya aid materiallar mövcuddur. Hamıza da göndərmişəm, kimə də çatmıyorsa, kimə lazımdırsa, hansı ixtisasdan fərqi yoxdur, dərs keçir, keçmir və yaxud da ki, gələcəkdə dərs keçirik. Yer quruşu deyil, ayrı meşəçilikdir, aqronomdur, torpaqşünaslıq. Məndən həmin materialları götürə bilərlər. Daha doğrusu hamısını göndərmişik. Ola bilsin, kim götürməyibsə də ona yəni həmin materialları götürə bilər. Ondan sonra başlayırıq. Demək, mühəndisi kənd təsərrüfatı, hərbi məqsədli və digər sahələr üzrə məsələlərin həlli üçün aşağıdakı geodeziya çertojları tələb olunur. Yəni kənd təsərrüfatı, bütövlükdə, hərbi məqsədli və digər sahələr üzrə, digər deyilə bütün sahələr üzrə. Elə bir sahə yoxdur ki, orada bəyək dediyimiz kimi plan və xəritələrdən istifadə olunmasın. Demək, birinci nədir? Plan, xəritə və profil. Demək, xəritə hərbinin gözüdür. Bu, yəni xəritəsiz hərbi əməliyyatlar keçirmək, hərbi işlər aparmaq, hər hansı bir şey aparmaq mümkün deyil, tamamilə mümkün deyil. Keçək indi görək plan nəyə deyil. Bu plan yer səthinin kiçik sahələrinin müstəvi kimi qəbul edilir, kağız üzərində kiçildirmiş, oxşar təsvir edir. Plan yerin kiçik bir hissəsini kağız üzrə kiçildirmiş, oxşar təsvir edir. Yəni, planda biz yerin əyriliyini nəzərə almırıq. Müstəvi kimi qəbul edir yer səthini. Çünki kiçik ərazilərdə axı bunlar. Yəni, 300 metrdən artıq ki, biz ərazini ki, ölçüləri 300 metrdən artıq olanda artıq burada yerin əyriliyini nəzərə almaq lazım gəlir. Ancaq plan kiçik ərazilərə aid etdiyi üçün orada yerin əyriliyini nəzərə almaq lazım gəlmir. Həm də ki, belə götürəndə plan özü də çox vaxt relyefi əks etdirmir.
təfsilatı əks etdirir. Təfsilatı nədir? Bizim demək yer üzərində nə görürsə, bunun hamısı, yəni ağaçdır, yoldur, torpaq sahələridir, meydançalardır. Yəni yer nə görürsə də bizim bu hamısı təfsilatdır. Yerin əyridir kələkötü formasına isə relief deyilir. Demək planda relief göstərilmir. Göstərilir də əgər o plana deyirlər ki, horizontallı plan və yaxud da ki, topografik plan deyirlər reliefi göstərəndə. Ancaq təfsilat göstərilir, bir də həmin torpaq sahəsinin konturları ilə ibarət olur. Müəyyən bir ərazinin təsviri olmaq məqsədi ilə, təsvirini almaq məqsədi ilə ərazidəki xarakteriz nöqtələri kağız üzərinə orta kanal proyeksiyalar və şuaların kağız müsəlisinə kəsmə nöqtələrini birləşdirirlər. Sadə bir şeydir. Yəni, yerin nöqtələri yüksəyini nəzərə almamaq şərti ilə hansı ki, torpaq sahəsinin, yəni yerin kiçik ərazisinin təpə nöqtələrini nəzərə alırıq, planda göstəririk və onları bir-birindən birləşdiririk və lazım gəlsə təsvirası da orada təsvir edirik. Bunu alınır nə? Plan. Gəlin baxaq. Görürsünüz, bax, nöqtələrdir. Nöqtənin biri, məsələn, D nöqtəsidir. Hər hansı bir dağın silsiləsində, yəni dağın uz nöqtəsində yerləşib. Ən hündür nöqtəsi pik nöqtəsində və yaxud da zirvədə yerləşir. Bu biri əsəsdə yerləşir. Bu isə o biri düzənlikdə yerləşir. Və s. Demək, bunların hansının yüksəkdə yerləşməyinə baxmayaraq, biz bunun orta kanal proyeksiyasını, yəni perpendikular istiqamətdə şualandırıb kağız üzərində göstəririk. Bax, buna deyirik plan. Görsünüz, orada çay axır, müəyyən ərazi göstərilib, yol göstərilib. Demək, burada təfsilat göstərilib. Bir də sərhədlər göstərilib. Və təpə nöqtələri göstərilib. Və bir ərazinin kiçik bir hissəsini kiçiltmişik, xəritə üzərində göstərilib, buna deyirlər plan. Plan kiçik ərazini əhatə etdiyi üçün ölçmə zamanı yerin əyriliyi təcrübə olaraq nəzərə alınmır. Bəxt ediyoruz biz. Yəni kiçik əraziləri əhatə etdiyi üçün planda yerin əyriliyi nəzərə alınmır. Yəni radius 10 kilometrdə və bundan kiçik olan əraziləri plana alarkən yerin əyriliyindən yaranan təhrif 1/10 min və ondan böyük miqyaslı plan üzərində ölçü və hesablama işlərinin dəqiqliyindən az olduğu üçün belə əraziləri müstəvi sət kimi qəbul etmək olar. Yəni, bunu müstəvi sət kimi qəbul etmək olar. Orada hər hansı bir nöqtənin yüksəkliyini göstərilmir, verilmir, biz müstəvi kimi qəbul etmiş oluruq. Görüsü plan verilir sizə. Burada nə göstərilir? Müəyyən bir ərazidir, yer sətinin müəyyən bir ərazisidir. Burada göstərilir təsirlər, yəni çay göstərilir, yol göstərilir, tikintilər və s. Bu nə olur? Plan. Niyə? Çünki burada biz ərazinin reliefini göstərməmişik. Nöqtələrin yüksəkliyi verməmişik. Əgər nöqtələrin yüksəkliyi vermiş olsaydı, o yüzden plan olmayacaqdı. Olacaqdı topografik plan və ya da topografik xəritə. Bu da bu orta kanal fotoplandı, orta fotoplandı. 1/10 miqyasında. Görsün, yəni peyk vəsitəsilə yeri çəkilmiş orta fotoplanıdır. Meyyən şəhərin, Gəncə şəhərində çəkilmiş ortofotu plandır. Sonra, xəritə nədir? Xəritə bəxt edilir kimi, xəritə yer səddinin əyriliyi də nəzərə almaqla, onun tam və ya böyük bir sahələrinin kağız üzərində müəyyən riyazi qanunlarla kiçildilmiş simvolik oxşa təsvirinə deyilir. Kiçildilmiş oxşa şərti simvolik təsvirinə deyilir. Niyə şərti simvolik? Çünki xəritə özü təhlili yazmış, xəritə özü təhlili təsvirdir. Çünki biz onun əslində göstərmək üçün biz nə arırıq? O özü kürə formasındadır. Yer isə biz özü müstəvi şəkildə göstəririk. Yəni kağızda müstəvi kimi göstəririk. Onda burada nə yaranır? Müəyyən təhlillər yaranır. Bu təhlilləri də sizə göstərəcəm, bir-bir izah edəcəm. Bax, bu gördüyünüz topografik xəritənin bir parçasıdır. Yəni fragmentdir. Burada göstərmişik ki, burada nəyə görə bu, ondan fərqlənir? Bəlkə gördüyünüz bu horizontallar həmən planda yox idi. Yəni, reliefi təsvir etmək üçün biz müəyyən ştriklərdən, rənglərdən və yaxud da horizontallardan istifadə edirik. Həmən horizontallar burada olduğuna görə, burada həmən bu topografik xəritə üzərindən nöqtənin koordinatları ilə bərabər, onun koordinatları ilə bərabər
Onu hündürlüğe tapmak mümkündür. Ona göre ki burada horizontallar var. Ona deyirlər topografik harita. Bu isə dünya haritasıdır. Niye təhrifidir? İndi mən sizə deyim. Yəni bu ekvatordan şimala doğru həm də cənuba doğru bu ölkələr nə qədər ekvatorda aralandıqca burada təhriflər baş verir. Niyə? Yəni ekvator üzərində yerləşən ölkələr bunların ölçüləri düz gəlir. Ancaq şimala doğru və cənuba doğru həmin bu hissələr demək ki, çox daha dağıtıldığından, genişlədiyindən, çox genişlədiyindən. Niyə çox genişlədir? Bax, bu meridianın əslində nə olmalıdır? Bir-birindən birləşməlidir. Həmin ki, Greenwich meridianından başlayaraq bütün meridianlar hamısı qütblərdə bir-birindən birləşməlidir. Burada isə bir-birindən birləşməyir. Bunu nə olur? Bunu biz müsəvi kimi göstərmək üçün bir-birini ayrılır. Onda nə olur? Həmin bu şimal olan ərazilərdə, ölkələrdə, xəritələrdə çoxlu təhriflər yaranır. Məsələn, bu Alyaska özlüyündə o qədər ölçüdə deyil. Yəni Kanada və Qrinlandiya. Gözünə bu da gözünür Qrinlandiya. Əslində o qədər ölçüdə deyil. Avropa bu da görünür. Çünki orada təhriflər yaranır. Şimala doğru getdikcə, ekvatorda təhriflər başlayır çoxalmağa. Məsələn, Rusiyanın ərazisi. Görürsün, burada göstərilib, məsələn, nə qədər böyük görünür. Əslində 17 milyon kvadrat kilometrdir. Ancaq Çin ərazisində 9 milyon 600 min kvadrat kilometrdir. Onun yarısından çoxdur. Ancaq burada baxanda görür ki, Rusiyanın ərazisi Çin ərazisində 3 dəfə çox görünür, böyük görünür. Və yaxud da ki, bəyək dedik ki, Kanadadır, Alyaskadır, Amerikadır, Qrinlandiyadır, bu ərazidə. Bir də ekvatorda aşağı olanda həmin təriflər yarana bilir. Məsələn, özü görsün ki, bu Avstraliyanın ölçülərində. Məsələn, Hindistan görürsünüz, nə qədər kiçik görünür burada. Ancaq Hindistanın özünün 2 milyon 600 min kvadrat kilometr sayəsi var. Ancaq əslində bu qədər nə qədər kiçik görünür. Yəni, ekvatora yaxınlaşdırsa, bütün ölkələrin ölçülərində o qədər təhrif olmur. Ekvatorda şimala getdikcə təhriflər çoxalır. Ona görə xəritə nədir? Təhrifli təsir edir. Xəritələri tərtib etmək üçün xüsusi kartografik proyeksiyalar tərtib edilir. Bunlar hansılardır? Silindrik, konik və azimutal. Bunlar mən həmin proyeksiyaları vermişik. İndi bu yer quruşunda oxuyanlar, tələbələr. Gələcəkdə bunların kartografiya dərslərində geniş keçəcəklər bu proyeksiyalar haqqında. Ancaq hamı üçün məlumat sümünü verir ki, yəni, silindirlik budur, ondan sonra azimutaldır, bu da konus şəkilində olan proyeksiyalardır. İndi xəritələr miqyasına görə bölünür. Birinci, böyük miqyaslı. Yəni, bir bölünsün 200 min və ya daha böyük. Daha böyük deyil nə olur olsa? Bir bölünsün 200 min, olacaq 100 min, 50 min, 10 min. Yəni, böyük nə qədər məxrəcdəki ədəd kiçildikcə, miqyas böyüyür. Məxrəcdəki ədəd böyüdükcə, miqyas kiçilir. İkinci, orta miqyaslı, üçüncü, kiçik miqyaslı. Sonra, xəritələr iki yerə bölünür. Umum coğrafi və tematik. Yəni, mövzu. Görə indi umum coğrafi xəritələr hansıdır? Burada bir-bir məsələ hazırlamışam. Umum coğrafi xəritə. Görürsünüz, yəni umum coğrafi bütün yer üzərində olan nöqtələrin yüksəkliyi də burada verilib ki, coğrafi xəritələrdə. Hazır görürsünüz, dağlar getdikcə, bu ərazilər, düzən ərazilər yaşıl göstərilib, sonra geçir sarılır, sonra qırmızı, o tünd, ondan sonra qəhvəyə gəlir, çevrilir. Bunu hamısı yüksəklər göstərir. Burada da göstərilir ki, hansı rəngdə işqalada göstərir, hansı rəng, hansı hündürlüyü əks etdirir. Həmin rəngləri orada biz nöqtələrdə yüksəkliyi bilmək üçün, yəni hansı bir şəhərin, ərazinin, müəssisənin, təsərrüfatın yüksəkliyi bilmək üçün orada onun rəngini, burada hansı yüksəklikdə göstərilirsə şikalada. Onunla bilir ki, həmin ərazi dəniz səviyyəsindən neçə metr yüksəklikdə yerləşir. Onun mütləq yüksəkliyi onu təyin eləmək olur.
Ona göre buna deyilir onun coğrafi xəritələr. Bu həm də fiziki xəritə kimi gedir. Ondan sonra fiziki xəritə. Görsün tək fiziki xəritədə burada ancaq nə göstərilir? Nöqtələrin yüksəkliyi göstərilir. Yəni dağlı ərazilərdə getir, tütləşir, bu hansıdır? Bunu təsvir edilmiyor ki, fiziki Azərbaycanda, məsələn, bu böyük Qafqaz dağlarıdır, ondan sonra kiçik Qafqaz dağlarıdır. Əhəlisində bunun demək fiziki xəritəsində öz əksini tapır. Buna deyirlər on coğrafi xəritələr. Sonra gəlir, görürsünüz mü, belə bir rəhlərlə verilir. Görürsünüz, yəni yaşıl rəhlərdən sarı, sonra keçir bu rəhlə dəyişir, yüksəklik qalxıqca. Belə bir xəritədən indi hal-hazırda yeni planlama sistemləri tipinin tətbiqi həmçinin kompüter texnologiyalarına və informasiya sistemlərinə keçir məhəl formasında məlumatların alınması və saxlanılması rəqəmli modellər şəklində yerinə yetirmək imkan verir. Yəni biz həm orada bunu rəhlərlə təsvir edirik, həm də həmin rəhlərə görə onun rəqəmsəl, yəni yüksəklər, nöqtələrin yüksəkliyinə görə, reliefin yüksəkliyinə görə, formalarına görə bunu rəqəmsəl həmin modellərini işləyib hazırlayır ki, həmin o rəqəmsəl modellər elektron xəritələr formasında olur. Onun nədir o həmin məqsəd? Yəni biz istifadə edilmiş xəritələr həmişə nə arır? Köhnəlir, xarab olur və yaxud da yer üzərində yeni yollar salınır, dəyişikliklər baş verir. Onda biz nə arırıq? Onu lazım gəlir ki, o xəritələri təzədən bir də tərtib eləyək. Ancaq elektron xəritələrdə bunların hamısını təkrar orada salınan yolları, yəni yenilikləri oradan ağara bilirik, dəyişikliyi apara bilirik və həm də həmin xəritələr bir növ daimi olur, köhnəlmir, xarab olmur, yəni hər hansı bir səhvləri yerdən düzəltmək olur. Tələb olunmazsa rəqəmli modellər vizual şəkildə təqdim edilə bilər. Yəni monitor ekranda və ya qrafik olaraq kağız üzərində. Qrafiki plan və xəritələr məhəllinin rəqəmli modeli nisbətən ikinci yerdə durur. Görsün nə deməkdir? Bizim demək həmişə uzun ilə istifadə edilmiş plan və xəritələr, qrafiki plan və xəritələr, yəni əllə çəkilmiş və yaxud da ki, müəyyən bir alətlərlə işlənmiş xəritələr, bunlar üçün indiki məhəllədə demək ikinci yerdə durur. Ona görə ki, həmişə xəritələrin yerləşməsi deyirlər. Həmişə, məsələn, fotoqrametriya ilə yerin şəklini, yəni fotoqrametriya nə deməkdir? Aerofotoqrametriya. Yəni, havadan çəkilən şəkillər əsasında xəritələrdə yerləşmə aparırlar. Yəni, yerləşmə aparırlar ki, harada nə salınıb, torpaqlar istifadəsi dəyişib, yollar salınıb, müəyyən bir dəyişiklik olur. Onu xəritələrdə təzədən təkrar həmin xəritələrin sesal edirlər, çap edirlər, yerdən işləyirlər, yerdən təsvir edirlər. Ancaq bu elektron xəritələr bu indiki müasir zamanda, yəni kompüter dövründə elə bir əhəmiyyət daşıyır ki, indi qrafiki plan və xəritələr məhəlli rəqəmli modelinə nisbətən ikinci yerdə durur. Görürsün, rəqəmsal hündürlük modeli. Rəqəmsal hündürlük, yəni reliefə görə bütün rəqəmsal modeli. Yəni biz rəqəmlərə görə bilirik ki, harada hündürlük nə qədər? Rəqəmsal modeldir. Rəqəmli elektron xəritə. Rəqəmli elektron xəritə reliefin rəqəmli modelinin və situasiyasının, yəni təfsilatın bir neçə rəqəmli modelini birləşdirir. Yəni, hər reliefi həm də təfsilatı bir neçə rəqəmli modelini bir yerdə birləşdirir. Həm özündə təfsilatı əks etdirir, həm də reliefi. Təfsilatın hər bir rəqəmli modeli rəqəmli xəritənin bir layını təşkil edir. Yəni, proqramlarda rəqəmli modeli laylar deyirlər. Axis proqramında var, orada xəritələr laylar deyirlər. O layları o yığırlar, bir-bir təfsilatı, yəni burada turizmdir, ondan sonra meşəyə aiddir, ondan sonra abidələrə aiddir və s. nə aid xəritələr varsa, laylar şəklində ora yerləşdirilir. Yəni, təfsilatda bizə nə lazım olursa, tip sayəsində ki, harada xəstəxanalar var. O xəritəni oradan çıxardırıq. Lazım gəlir, o xəritə çıxır. Lazım gəlir, məsələn, elektrik xətlərinin xəritələri var vaylarda. Ondan sonra qaz kəmərlərinin, neft kəmərlərinin. Nə deyirsəz, yəni bizim bütün sahələrə aid xəritələr orada laylar şəklində yerləşdirilir və lazım olan vaxtda onların hamısına biz istifadə edə bilirik. Yəni, təfsilatın hər biri rəqəmli modeli, rəqəmli xəritənin layını təşkil edir və rəqəmli xəritənin bütün layları reliefi rəqəmli modeli üzərində salınır.
Görürsün burada yazılır. Rəqəmli xəritələr fiziki qocalmayır və köhnəlmir. Bu qayda, bir qayda olan rəqəmli xəritələrdə coğrafi koordinatlar tətbiq olunduğu üçün o xəritələr miqyasız olur. Miqyasız. Niyə? Çünki o elektrondur. Onu biz çıxartmaq lazım gəlsə, çap etmək lazım gəlsə, hansı miqyasını istəsən tərtib eləyə bilərik. Bu miqyasızdır. O, əgər onun tərtibi lazımsa, bəyək deyirəm, orada miqyası seçirik. Hansı miqyası istəsək, biz onu tərtib eləyə bilərik. Və yaxud da ki, lazım olan vaxtı yaxınlaşdırırıq, miqyas böyüyür. Lazım olan vaxtı kiçildirik. Bizə lazım olan hissəni özümüzə yaxınlaşdırırıq və orada hər hansı bir yerlə maraqlanmaq üçün yerin təfsilatı və reliefindən mükəmməl məlumatlar almaq üçün yəni bunu yaxınlaşdıra bilir, uzaqlaşdıra bilir. Çap eləyədə də miqyasını, hansı miqyasını seçsək bunu çap elətdirə bilərik. Rəqəmli xəritələr layihələ saxlandığı üçün ənəvi qrafik xəritələr nisbətən özündə daha çox böyük həcmli informasiya toplaya bilir. Yəni layihələ saxlandığı üçün özündə daha çox informasiya toplaya bilir. Yəni biz xəritənin ola bilsin ki, o qədər informasiyalar var onun üzərində. Ancaq bizə məsələn elektrik, yəni enerji, yəni işıq sistemində məşğul olan bir mütəxəssis onu orada anlamaya da bilər. Və yaxud da ki, su kəmərləridir, neft kəmərləridir, qaz kəmərləridir və yaxud da ki, başqa torpaq xəritələridir. Torpaq xəritəsini ayrıcana eləmək yaxşı olar, düzdürmü? Bütün torpaqları bilər ki, harada, hansı tip, növ müxtəlif olan torpaqlar yerləşir. Burada şikalara qoyduq, həmən ni göstərəcəm sizə. Torpaqşası xəritələrində də bunu təsvir edirik ki, hansı rəhdə, hansı torpaqlar yerləşir və yaxud da turizm sahəsində, başqa sahələrdə, meşəçilikdə, kənd təsərrüfatında ayrı-ayrı layihə qoyuruq ki, lazım olanda bizə hansı xəritə lazımdır, onu götürüb istifadə edə bilək. Burada Azərbaycanın yəni siyasi xəritəsi qoymuşuq. Yəni burada göstərilir. Siyasi xəritə ona görə deyirik, nəyə görə deyirik? Yəni burada artıq ayrı-ayrı rayonlar, ayrı-ayrı regionlar burada bunun hamısı öz əksini tapır. Sonra ikinci. Hə. Qobrlu xəritələri mən sizə göstərmədim. Qobrlar haqqında məlumat verdik, siyasini verdik. Hə. Bu suni peyzajlərdə yeri Azərbaycan, yəni Azərbaycan ərazisinin çəkilmiş şəkildir. Foto şəkildir. Peyz vasitəsilə çəkilmiş şəkildir. Bu isə Azərbaycanın demək torpaqlarının, Azərbaycanın elə bir xəritəsidir ki, burada bir üç ölçülü xəritədir. Yəni üç ölçü nə deməkdir? Həmin burada müstəvi şəkilində ərazilərin konturları verilir. Həm təfsilat göstərilib, həm də relief göstərilib. Yəni burada üzə dağlar, ondan sonra çaylar, reliefin formaları öz əksini tapır. Ona görə də ona deyirlər Azərbaycanın üç ölçülü xəritəsi. Sonra gəlir tematik xəritə. Bu vaxt dedi ki, iki yerə bölünür. Ümumi coğrafiya və tematik xəritələr. Bax, tematik xəritənin birini vermiş, ekologiya və təbii sərvətlərə, Nazirliyinin sərvətlərlə bağlı olan tematik, o sahəyə bağlı olan bir xəritədir. Yəni, ekologiya və təbii sərvətlər. Harada ekoloji vəziyyət nə cürdür, təbii sərvətlər burada öz göstərilməsi öz əksini tapır. Yəni, tematik, buna deyilən mövzu. Sonra gəlir, məsələn, iqtisadi xəritə. Azərbaycan iqtisadi zonalara ki, bölünür. Gəncə, Qazaxdı, Şəki, Zaqataradır və s. Bu iqtisadi zonadır. Həm də özlüyündə bu xəritələr nə deyirlər? Tematik xəritələr deyirlər. Yəni, mövzulu. Cümun mövzusu nədir? İqtisadi. Bu isə göstərilir, demək, buna kompleks xəritələrdə deyirlər buna. Bu, həm özündə, öz üzərində, həm öz üzərində müəyyən bir neçə məlumatı özündə əksətdirir. Məsələn, görürsünüz burada qaz ehtiyatlarıdır, neft ehtiyatlarıdır, ondan sonra təbii faydalı qazıntılardır. Sonra əhalinin sıxlığıdır şəhərlərdə. Bir neçə istiqamətdə burada göstərilmiş məlumatlar var. Ona görə də həmin bu xəritələrə, məsələn, deyirlər kompleks xəritələr deyirlər. Sonra memarlıq abidələrinin xəritələri. Görsün, bu da Mədəniyyət Nazirliyinə aid olan xəritədir. Yəni, memarlıq abidələri harada varsa da, bunun orada Azərbaycanda harada varsa da onun şəkillərinlə, yerlərinlə burada
təsvir olunmuşdu. Buna deyirlər memarlıq abidələrinin xəritəsi, yəni tematik xəritə, mövzulu xəritə. Gəlib sonra xəritələr bölünür. Təyinatına görə xəritələr bölünür. Nəyə bölünür? Neçə yerə bölünür? Görürsünüz. Təyinatına görə tədris təyinatlı xəritələr. Elmi məlumatlı təyinatlı xəritələr. Sonra gəlir hərbi təyinatlı xəritələr. Turist təyinatlı xəritələr. Naviqasiya təyinatlı xəritələr. Kontur təyinatlı xəritələr və s. Kontur və s. üçün onu orada həm də inzibati sahələrdə orada göstərilir. İndi bunların bir-bir hamısı aydınlıq gəlsəniz sizə göstərim. Bax bu gördüyünüz tədris demək xəritəsi gələcəyindir. Tədris xəritəsi. Görürsünüz bu xəritənin üzərində həm təfsilat göstərilir, həm də horizontallar verilir. Bu təfsilatın görə də, miqyasə görə biz burada hər hansı bir xəttin, hər hansı bir ərazinin xəttin uzunluğunu tapa bilərik, sahələri hesablaya bilərik. Yəni bu xəritənin torpaqla istifadələrinin eksplikasiya cədvəlini qura bilərik. Yəni nöqtələrinin, bax bu koordinatları ki görürsünüz, bu medianları istiqamətində olan paralel xətlərdir, sonra o biri paralellərdir, ekvator olan paralellərdir. Bu paralellərdən və mediana paralel olan xətlərdən istifadə etməklə biz nöqtənin coğrafi koordinatlarını tapa bilərik, onun düzbucaqlı koordinatlarını tapa bilərik və nöqtənin üçüncü koordinatı olan yüksəliyini də tapa bilərik. Sonra gəlir elmi məlumatlı xəritələr. Yəni burada elmi məlumatlı xəritələrdir. Burada həm göstərilir, məsələn, aran zonasıdır, dəniz səviyyəsindən, o varlıqlardır, düzənliklərdir, dağlardır, dağ ətəyi bölgələrdir. Sonra burada faydalı qazıntılar da göstərilir. Harada nə kimi istifadə olunur, harada faydalı təbii faydalı qazıntılar var və s. Yəni burada öz elmi məlumatlar öz əksini tapır. Yəni çaylar göstərilir, burada hansı çaylar göstərilir, mənşəyə hardandır, mənbə hardadır. Sonra bu hərbi təyinatlı xəritədir, xəritələr. İlk dəfə demək burada göstərilir, ilk dəfə Zavqaziyada demək hərbi okurğunda 1903-cü ildə yaradılmış xəritədir. Yəni ilk dəfə topografik xəritə kimi, bax bu Zavqaziyanın ümumilikdə xəritəsi 1903-cü ildə hazırlanıb. Xəritələrdə, yəni topografiyada, hərbi topografiyada istifadə edilmək üçün də bunun ayrı-ayrı hissələrini təkmilləşmiş formalarından götürülür, regionlar üzrə, ölkələr üzrə və ayrı-ayrı ərazilər üzrə. Bu isə turist xəritəsidir. Yəni turistlər verir ki, xarici ölkələrdə yaşayanlar başa düşsünlər ki, Azərbaycanda turist bölgələri hardadır, necə yerləşir, onun reliefinə baxsınlar, yerləşmə yerinə baxsınlar. Yəni bunu baxır ki, burada bu rəhlərlə bilir ki, burada həmin o rəhlərə görə dəniz səviyyəsinin hansı hündürlükdədir, ora yaşıllıqdır bu, meşəlikdir filan, yəni o zona haqqında burada bütün məlumatlar verilib. Ki, harada yerləşir, dəniz səviyyəsinin neçə metr hündürlükdədir, ondan sonra ora meşəlikdir, düzənlikdir, ovalıqdır və s. Nə varsa da, yəni şəhər mərkəzindən hansı məsafədə yerləşir, hansı bölgədə yerləşir, hansı ərazidə yerləşir, iqlimi nətəridir, sonra hava hansı aylarda, hansı fəsillərdə, hansı dərəcədə temperaturlar olur. Yəni, imkanlara baxılışıb, görsünüz, burada göstərilib turizm zonalarda, həm də dəniz kənarında ki, bilsinlər ki, gələnlər adamlar ki, turistlər nəzərə saxlasınlar ki, bax, bunu yerləşmə mövqeyi budur, həm də turizm zonalarının. Bu, turist xəritəsidir. Bu isə turizm xəritəsidir. Bu isə turizm nazirliyinin özünün xəritəsidir ki, burada bunların hamısı ifadə olunub, Bakıda nə qədərdir, regionlarda nə qədərdir, ərazisi nə qədərdir və onun imkanları nə qədərdir. Yəni, bunun lazım olan turizm xəritəsidir. Sonra naviqasiya xəritəsi. Görsün, naviqasiya xəritəsi bütün yollar verilir. Həm Respublikamızın, həm Respublikada kənarda, məsələn, İrandır, ondan sonra Türkiyədir, Gürcüstandır. Hala necə getmək olar, həmin yolların naviqasiya xəritəsi verilir. Bu isə konturlu xəritədir. Bəyək dediyimiz kimi. Görsün, hər bir rəyonun bütün ərazisi məlumdur, onların konturları, sərhədləri məlumdur, əraziləri məlumdur. Buna deyirlər konturlu xəritələr. Bu isə siyasi inzibati xəritədir. Həmin konturludur, həm də inzibatidir, həm də siyasidir. Həmin siyasidir, həmin inzibati ona görə ki, yəni bəyək dediyimiz kimi, bütün
rayonlar ərazilərlə öz əksini tapır ki, hansı rayonun sərhədləri hardadır. Hə. Və bir də siyasi xəritədir. Sonra gəlir. Məsələn, məlumatlar, burada plan və xəritə. Yəni, planda hansı məlumatlar var? İlmi qiyasda tərtib olunur. Tərtib edir. Yəni, planın üstünlüyüdür, bir-birindən fərqidir. Planla da xəritənin fərqidir. Fərqi nədədir? Birinci, demək, plan 20 qəsdə tərtib olunur. Ona görə dəqiqlik artır. 20 qəsdə tərtib olunduğu üçün orada aparılan ölçü işlərində dəqiqlik artır. Məsələn, bir bölünsün 10 min miqyasında, əgər xəritədə, topografik xəritədə 1 millimetr səhv eləsək, yerdə 10 millimetr səhv eləmiş oluruq. 1 millimetr səhv eləsək. Ancaq planlar isə miqyası böyük olduğuna görə bir bölünsün 500. Biz orada əgər 1 millimetr səhv eləyirsə də, demək yerdə nə qədər səhv eləyirik? 50 santimetr. Demək dəqiqlik nə olur? Burada ölçü işləri aparanda plan üzərində dəqiqlik artır. Yəni orada əraziləri, sahələri hesab olmaq üçün 20 qəsdə tərtib olunduğu üçün dəqiqlik artır. Xəritədə isə 20 qəsdə tərtib olunmur. Yer əyriliyi nəzərə alınması. Yəni planda alınmır, bəyək dediyim kimi. Yerin əyriliyi nəzərə alınmır. Ancaq nə olur? Demək, biz yeri müstəvi kimi qəbul edirik. Həmən o yerin ki, ərazinin ki, ölç var, xəritəsinin, yəni planını, o sahəni müstəvi kimi qəbul edirik. Yerin əyriliyi nəzərə almırıq. Niyə? Çünki kiçik ərazi olduğuna görə. Xəritədə isə bu nəzərə alınır. Ona görə də bu təhrif yaranır. Burada biz əyriliyi nəzərə almırıq deyin. Yəni, böyük miqyaslı olduğunu. Ona görə də təhrifsiz olur. Yəni, plan nəyə deyilir? Yəni, yerin, yer səddinin, kiçik ərazisinin kağız üzərində kişirdilmiş oxşar təsvirinə deyilir. Oxşar. Xəritə isə bütövlükdə yer kürəsinin və yaxud da onun ayrı-ayrı hissələrinin müəyyən riyazi qanunlarla kişirdilmiş oxşar simvolik təsvirinə deyilir. Yəni, təhrifi təsvirir. Dərəcə şəbəkənin mövcudluğu planda olmur. Planda ancaq biz göstərdik təfsilatı və yaxud da ki, bəyək dediyim kimi, relifi göstərmək istəyirsə də müəyyən horizontallı plan ola bilər. Onda da bunun adını deyirik topografik plan və yaxud da horizontallı plan. Xəritədə isə dərəcə şəbəkəsi mövcudluğu mümkün olur. Həm də kilometrlə şəbəkəsinin, koordinat şəbəkəsi mövcud olur. Yəni, kilometrlə şəbəkəsi əslində ilə koordinatlar şəbəkəsidir. Yəni, o koordinatlar şəbəkəsinin xəritədə hər tərəfləri tərəfi bir kilometr olduğuna görə bəzən ona kilometrlə şəbəkəsi deyirlər. Ondan sonra istiqamətləndirmə əməliyyatı. Yuxarı tərəfi əsasən şimal istiqamətində göstərilir. Planı biz həmişə çəkəndə yerdə çəkdiyimiz ərazini plan üzərində göstərərkən biz onu kağızın həmişə yuxarısını alır, şimal istiqaməti kimi qəbul edirik. Ancaq xəritədə isə paralellər və medianlara görə təyin edirlər. Yəni, onun istiqamətini hər hansı bir torpaq sahəsinin ərazisinin istiqamətini təyin etmək üçün nədən istifadə edirik? Biz paralel və medianlara görə təyin edirik. Onun üzərində məsələn qoyuruq, lazım gələndə transportörü qoyuruq, xəritə üzərində qoyanda o median istiqamətini şimal qəbul edirik. Ondan sonra o xət ərazi istiqamətini də onun azimut bucağına görə və yaxud da ki direksiyon bucağına görə tapırıq xəritə üzərində. Sonra azimutuna tapa bilirik, yəni medianların yaxınlaşma bucağına görə. Sonra onun ruh bucağını da tapa bilirik. Yəni azimutdan rumba keçmək, distorsiyondan istifadə eləməklə həmin xəritədə ölçdüyümüz direksiyon bucağına görə onun azimut bucağında həm də ruh bucağını təyin etmək mümkün olur. Ərazinin müfəssəl təsiri. Burada görsün müfəssəl təsiri. Planda mümkündür. Müfəssəl tərtib eləmək, təsvir eləmək. Xəritədə isə mümkün deyil. Çünki istər-istəməz yerin əyriliyi nəzərə aldığı üçün burada müəyyən təriflər yaranır. Sonra dedik bu plan və xəritə arasında fərqlər. Sonra atlas. İnsanın təsərrüfat fəaliyyətinin məsələlərini həll etmək üçün plan və xəritələrin toplusunu tərtib etmək lazım gəlir. Plan və xəritələrin toplusunu, yəni bir neçəsini demək, təsvir etmək, tərtib etmək lazım gəlir. Onda onu adlanır.
bizi atlas, yəni ayrı-ayrı tematik xəritələrin sisteminə salınmasına və müəyyən ciddə nəşr edilməsinə atlas deyilir. Yaşıdır, tematik xəritələrdir, iqlimdir, iqtisadi xəritədir, ondan sonra orada müəyyən, yəni turizmdir, abidələrdir, yəni lazım olan nə kənd təsərrüfatına aid. Bütün nə qədər ki xəritə və planları ki biz sistemə salırıq, müəyyən ciddə nəşr edirik, ona deyirlər atlas deyilir. Qədim zamanlarda xəritələrin iş toplusunda Titan Atlant təsvir edildiyi üçün sonralar xəritələrin toplusu Atlas adlandırılır. Sonra torpaqların məkan xüsusiyyətlərinin təsviri xüsusi kənd təsərrüfatı xəritələrin üzərində verilir. Bu xəritələr mahiyyətcə və tərtib edilmə prinsipinə görə bölünürlər. Birinci, analitik xəritələr. İkinci, yəni analitik xəritələr nədir? İkinci, sistematik xəritələr. Yəni analitik xəritələr konkret kənd təsərrüfatı sahələrinin umumiləşdirilmiş və sistemə salınmış şəkildə göstərilir. Yəni kənd təsərrüfatı, konkret kənd təsərrüfatı sahələri umumiləşdirilmiş və sistemə salınmış şəkildə göstərilir. Buna deyilir analitik. Yəni müəyyən riyazi qanunlarla işlənilmiş, ona deyilir analitik. Sistematik, sintetik bağışlayır. Sintetik nədir? Üzərində kənd təsərrüfatı rayonları, xüsusi kənd təsərrüfatı müəssisələri, onların sahələri təsvir edilir. Sonra kompleks xəritələr. Bəhs dediyimiz kimi ayrı-ayrı kənd təsərrüfatı regionlarının qrupları, kənd təsərrüfatı rayonları, müxtəlif kənd təsərrüfatı sahələrinin əraziləri üzrə paylanmasıdır. Buna deyirlər kompleks xəritələr. Və burada da göstərilib həmin Gəncə qazası zonası üzrə ərazinin demək zonlaşdırma sxemi göstərilib. Yəni burada hansı ərazidə zonlaşdırılıb ki, nə kimi istifadə olunur. Görürsünüz, demək Gəncə qazası bölgəsində. Yəni bura aiddir Goranboydur, Göygöldür, Daşkəsəndir, Gədəbaydır, Şəmkirdir, Samuxdur, ondan sonra Tovuzdur, Aqsafadır, Qazaxdır və s. Bu regionlar burada göstərilib, yəni əsas da göstərilib Gəncə-Qazax iqtisadi rayonu üzrə ərazinin funksional zonlaşdırma sxemidir. Kənd təsərrüfatı xəritələrinin təsərrüfatı. Birinci, miqyasına görə. Miqyasına görə iri miqyaslı xəritələr. İri miqyaslı xəritələr, yəni bir bölünsün 200 min və çox iri. Yəni orta. Çox deyəndə, yəni iri deyəndə. Ondan kiçik. Yəni 200 mindən sonra 100 min, 50 min, 10 min və s. Orta. Bir bölünsün 200 min və bir bölünsün 1 milyon. Sonra kiçik miqyaslı. Bir bölünsün 1 milyon və daha kiçik. Sonra ikinci təsvir üsuluna görə nöqtəli çox və bir rəhli. Yəni nöqtəli göstərilə bilər, ondan sonra çoxlu rəhli və yaxud da bir rəhli də göstərilə bilər. Sonra istifadəsinə görə nə üçün istifadə olunur? Stol üstüdür, divardır, və yaxud da kompüter direktorun xəritəsidir və s. istifadəsinə görə. Tərkibinə görə istehsal qüvvələri, istehsal münasibətləri və ekoloji şərait və s. Bu tərkibinə görədir. Bu təsnifatıdır. Sonra gəlir kartografik umumiləşdirmə, generalizasiya deyilər buna, umumiləşdirmə. Yəni xəritənin miqyasının asılı olaraq təsvir olunacaq obyektlərin seçilməsinə və sadələşdirilməsinə nə deyilir? Xəritələrin umumiləşdirilməsi deyilir. Xəritə və atlasların məlumatları zaman keçdikcə dəyişdiyindən onlar yeniləşdirilir. Yəni, düzəlişlər aparılır, əlavə edilir. Bax, bəyək dediyimiz kimi. Demək, xəritə və atlaslar məlumatları zaman keçirsə, dəyişdiyindən onlar yeniləşdirilir və yeni düzəlişlər aparılır və əlavə edilir. Ancaq həmin xəritələr, elektron xəritələr olsa, burada həmin düzəlişlərin, yəni keçirsə dəyişdirilməsi lazım gəlmir, yəni yeniləşməsi lazım gəlir, onun üzərində müəyyən düzəlişlər elektron xəritənin üzərində aparmaq mümkündür. Ona görə də düzəlişləri həmin xəritələrin üzərində apardığı üçün elektron xəritələr,
elektron bəyəkdə rəqamsal xəritələrdir. Ondan sonra elektron kadastr xəritələrdir, elektron kənd təsərrüfat xəritələrdir. Bunlar hal-hazırki dövrdə özünün demək həmin dəyişiklikləri orada elektron şəkildə tez bir zaman ərzində aparıldığı üçün ən çox indiki dövrə lazım olan yəni xəritələrdir. Yəni bu köhnə qalmış xəritə və atlasların özünü də bu dəqiqə elektron variantlara salınır ki, oradan istifadə olunsun. Onun üçün biz həmin xəritəni ki, götürüb elektron variantə salırıq, sonra orada müəyyən düzəlişlər edirik, miqyası dəyişmək, hansı miqyası stili tərtib edə bilirik. Yəni lazım gəlir divar üstü miqyası tərtib edə bilirik, lazım gəlsə divar üçün lazım gəlir. Hansı ölçüdə desən, həmin xəritəni tərtib edə bilirik. Ancaq bu xəritələr isə müəyyən müqəssi qabaqcadan qəbul edirik ki, bizim ərazinin böyüklüyündən kiçikliyindən asılı olaraq hansı miqyasda biz xəritə tərtib edəcəyik. Yəni, ərazi böyükdürsə, normaldır miqyas kiçilməlidir. Ərazi nə qədər kiçikdirsə, miqyası biz o qədər də böyük götürə bilərik. Demək, orada nədən asılı olur? Ərazinin sahəsinin böyüklüyündən kiçikliyindən. Elektron xəritələrdə isə buna heç bir ehtiyac yoxdur. Yəni, xəritə bir dəfə yaradılır və hansı miqyasda istəyirsə o miqyası dəyişib, yenə deyirəm, yaxınlaşdıra bilirik, uzaqlaşdıra bilirik, onu çapı zamanı çap edirik, onu hansı miqyasda istəyirik, çap edə bilirik. Sonra profil. Bəyək dedik, plan, xəritə, profil. Bunların ikisindən sizə məlumat verdim, profillərdən məlumat verim. Profil nədir? Məhəlli müəyyən bir istiqamət üzrə şərqli kəsiminin kağız üzərində işlədilmiş və oxşar təsviri profil adlanır. Yəni, məhəlli müəyyən bir istiqamət üzrə xətt boyu, şəqlu kəsiminin kağız üzərində kiçildirilmiş oxşar təsviri profil adlanır. Yəni, burada ancaq nöqtələrin yüksəkliyi verilir. Yəni, plan şəklində verilmir həmin ərazi. Ancaq yer üzərindəki xətt boyu nöqtələrin yüksəkliyi verilir. Yəni, bax, görsünmü, müəyyən bir xətt götürülür və xətt boyu onun nöqtələrin yüksəkliyinə görə xəritə üzərində profili gözü qurulması verilir. Həmin xətt üzrə burada bunun relifi, nöqtələrin yüksəkliyini görə həmin relifin aydınlıq gətirə bilir ki, həmin ərazidə hansı metrdə, hansı kilometrdə dağdır, çökəklikdir, maillik nə qədərdir, diş yamaçdır və s. Yəni, həmin ərazi üzrə, torpaq ərazisi üzrə, həmin ərazi xətt boyu müəyyən təsəvvür yarada bilirik. Onun relifi bizim üçün aydınlıq gəlir. Yəni, profildə uzunluq, üfüqü miqyas, şəqlu miqyasdan 10 dəfə kiçik götürülür. Yəni, şəqlu miqyas belə deyir, lap yaxşı olar ki, üfüqü miqyas 10 dəfə böyük götürülür ki, relifin orada formaları aydın nəzərə çapsın. Sonra, görsünmü, müəyyən bir horizontallı plandır, oradan bir xət keçirmişik. Görsün, bu həmin o formada hər hansı bir təpəni, dağı təsvir edir. Yəni, 80 metrin yuxarı olduğuna görə 200 metrin aşağı olsaydı, ona nə deyərdir biz təpə? Demək, indi 280 metrdir, 300-ə yaxınlaşıb, bu üzrə dağdır. Həmin dağdan bir xətt çəkilir və onu həmin dağı da burada qrafik formada, yəni profilini təsvir edəmişik, qrafik profilini. Ondan sonra plan və xəritə üzərindəki ölçünün, yer üzərindəki uyğun ölçüsünün üfüqü proyeksiyasının nisbətinə miqyas deyilir və kiçiltmə dərəcəsini ifadə edir. Yəni, biz ərazini, miqyas nə deməkdir? Biz ərazini kağız üzərinə köçürtmək üçün, müəyyən bir ərazini, sahəni, bir kiçik ərazini və yaxud da ki, ərazini kiçiltmək üçün nə olmaq lazımdır kağız üzərinə köçürtmək üçün, təsvir etmək üçün? Onu bir neçə dəfə kiçiltmək lazım gəlir. Miqyas isə onun kiçiltmə dərəcəsini göstərir. Yəni, neçə dəfə kiçildir? Bir bölüsü o deməkdir ki, 10 min. Yəni, hər bir xət orada olan, ərazidə olan hər bir xət uzunluğu 10 min dəfə kiçildirir. İndi miqyasını burada neçə cür miqyasdır? 400 görü miqyas var. İzahlı miqyas, yəni izahlı miqyas nədir? Xəritə üzərində göstərilir ki, yazı ilə göstərilir xəritə üzərində. Göstərilir ki, 1 santimetrdə, məsələn, 50 metr var. Bu deməkdir ki, biz bilirik ki, orada ölçdüyümüz hər santimetr neçə metr var? Demək, 50 metr varsa da həmən xəritənin miqyası orada nə qədər? 1 bölüsü 5 mindir. Və yaxud 1 santimetr 100 metr var. 1 bölüsü 10 mindir. Buna deyilir izahlı miqyas. Bir də var ədədi miqyas. Bütün xəritələrdə göstərilir miqyaslar.
göstərilir ki, necə dəfə kiçildir həmən ərazi, kağız üzərində təsvir olunub. Buna deyirlər, ədədi miqyas. Yəni, ədəd ifadə olunmuşsa, bir bölünsün 10 min, bir bölünsün 100 min. Yəni, o deməkdir ki, xəttin uzunluğu necə dəfə, ərazidəki xətlərin uzunluğu necə dəfə kiçildir. Miqyas onu, ədədi miqyas onu demək, necə dəfə kiçildiyini göstərir. Sonra gəlir xətti miqyas. Xətti miqyas nə deməkdir? Xətti miqyas ədədi miqyasın qrafiki təsviridir. Qrafiki təsviridir, onu sizə göstərəcəm. Eyni miqyas ədədi miqyasla xətti miqyasla ikisinin bir yerdə olan təsviridir. Ona deyirlər eyni miqyas. Yəni qrafiki miqyas dəqiqliyi göstərsək ki, orada biz onluqları ancaq göstərə bilirik. Təhlilləri yəni götürmüşük 118 metr. 118-i 8-i orada gözəyəri götürürük. Eyni miqyasda isə metri də dəqiqliyi ilə yəni dəqiqlik 0.1. Burada görürsünüz dəqiqlik nə qədərdir? 0.5. Burada isə 0.1 olur dəqiqliyi. Ədədi miqyas surəti vahid, məxrəci isə tam ədəd və ya sıfırdan ibarət olan kəsr şəklində göstərilir. Yəni, bir bölünsün, məsələn, bir bölünsün 10 min. İzahi miqyas. Ədədi miqyası izahidir. Yəni, məsələn, 1 santimetre 100 metr var. Buna deyirlər, izahi miqyas. Xətti miqyas. Ədədi miqyası xətt şəklində qrafiki ifadəsidir. Və dəqiqliyi 0.5 santimetre olur. Yəni, ədəd miqyasın xətt şəklində qrafiki təsviridir. Xətt kimi göstərilir, orada göstərilir, məsələn, 2 santimetrdən bir hissəyə bölünür xətt. Məsələn, xətt miqyası qurmaq üçün belə təsəvvür etmirlər. Araları, məsələn, 2 mm olan 10-12 santimetrə bir xətt çəkilir. Həmin xətt 2 santimetrlik hissəyə bölünür və həmin hissəyə xətt miqyası əsası deyirlər. Demək, soldan birinci əsas 10 bərabər hissəyə bölünür. Soldan başlayaraq, demək, onun birinci əsasının sağında 0 yazılır. Sonra isə miqyasa uyğun 1, 2, 3, 4 və yaxud da ki, 0, 2, 4, 8 dəsə rəqəmlər yazılır. Miqyasa sonra 5000 miqyasında, 10000 miqyasında, xətti miqyasında da. Yəni, xərçədən hansı miqyasın istifadə edilməsi, miqyasın böyüklüyünə görə həmin xətti miqyasın da özünün miqyas qəbul olunur. Yəni, böyük miqyaslı xəritələrdə, böyük yəni, ölçülərdə, yəni, böyük, yəni, kiçik əraziləri, uzunluqları təsvir edən xəritlərlə ifadə edə bilirik. Yəni, 2 santimetre biri var, 10 min miqyasında 2 santimetrdə 200 metr olar, bir də var ki, 5 min miqyasında 2 santimetrdə 100 metr olur. Yəni, bunu şəkillə göstərir. Görsünüzmü? Bu, xətti miqyaslı. Üzərində görülüb, göstərilir, məsələn, 2 santimetri hissələrə bölünür. 0, 40, 80, 120, 160, bu sırada yazılır. Bir bölünsün 2000. Demək, burada nədir? Demək, əgər, demək, 0-dan 40-a kimi olan yerdə nə var? 40 metr var. Nəyə görə? Çünki o 2 santimetrdə hərəsində 20 metr olduğu üçün 0-dan 40, 80, 120, 160 və s. dəyişir. Buna deyirlər xətti miqyas. Bu isə eyninə miqyasdır. Eyninə miqyası da görürsünüz burada. Həm də demək, onluqları burada biz təsvir etməklə bərabər. Həm də yuxarıya doğru təhlilləri də göstərə bilirik. Məsələn, burada göstərilir. Göstərilir 100, məsələn, göstərilir 130 birinə göstərilir. 140 bağışlayır. O birinə göstərilir, məsələn, 100, yox, burada göstərilir 100, 20, 1, 2, 3, 4, 5, 6, 126. Yəni, dəqiqliyinlə bunu eyni miqyasda onluqdan başqa təhlillərdə göstərmək mümkün olur. Yəni, eyni miqyas ədədi və xətti miqyasların nomogramma şəklində qrafiki ifadəsidir. Eyni miqyasın dəqiqliyi 0.1 mm. Normal göz 0.1 mm-dən. Yəni, əslində, götürəndə 0.075 mm-dir. Biz onu götürürük 0.1 mm-dən. Kiçik olan bölgələri görmür.
Bizim yani gözümüz sığında bir milimetreden kişiye olan bölgeler ne var mı? Görmür. Ona göre de miqyasın esasında götürülmüş sığında bir milimetre uygun gelen mesafeye miqyasın həddi dəqiqliyi. Miqyasın həddi dəqiqliyi. Yani plan veya karitanın qrafiki dəqiqliyi deyilir. Demek ki sığında bir təsəvvür edici dəqiqlik. Yani sığında bir ne demektir? Onda bir milimetre. Demek biz bir bölüsü 10 miqyası xəritədə ölçüş yaparıqsa da biz orada milimetrin onda biri qədər demek labüt edir, gözümüz görmür. Səfiri isə də yerdə bir milimetre səhv bırakmış oluruq. Yəni yerdəki ölçüdə bir milimetre yəni səhv elədik. Bir milimetre bərabər olur. Əgər miqyas 100 mindirsə də biz sıfırında bir milimetre səhv bırakırıqsa da demek yerdə üzere bir 10 metre. Yani 10 metre üzeri səhv bırakmış oluruq. Yerdəki uzunluğa nisbətən. İndi plan ve xəritələrin sırında bir milimetre miqyası asılı olarak yer üzerindeki müxtəlif mesafeler uygun gəlir. Sahə miqyası, ədədi miqyasın kvadratına bərabərdir. Sahə miqyası, ədədi miqyasın kvadratına bərabərdir. Daha doğrusu, xəritə üzərində götürülmüş sahənin yer üzerindeki uygun sahəsinin üfüqi proyeksiyasına olan nisbətinə sahə miqyası deyilir. Fikir verin. Sahə miqyası ədədi miqyasın kvadratlarına bərabərdir. Yəni biz hər hansı bir hektardan üçün götürmək istəyirsə də, yəni metr kvadratına götürmək istəyirsə, hektar çevirmək istəyirsə də, sahə miqyası ədədi miqyasın kvadratlarına bərabərdir. Daha doğrusu xəritə üzərində götürülmüş sahənin yer üzerindeki uyğun sahəsinin üfüqi proyeksiyasına olan nisbətinə sahə miqyası deyilir. İndi ədədi miqyası burada göstərilir. Həddi dəqiqliyi var. Demek ədədi miqyası göstərilir. Bir bölüsün 2000-də sığında 2 demek dəqiqliyi var. Nədir? 20 santim istəyirsəməz biz ölçüdə səhv bıraxa bilirik. Əgər 2000 miqyası bir bölüsü 2000 miqyası xəritədə işləyirsə də biz orada əmək gözümüzün gördüyünə görə və həddi səhvdir. Bunu biz labütü səhvdir. Yəni biz buraxılmalı məhkum olur. Həmin səhv buraxılmalıdır. Bu nəyə görədir? Həmin xəritə və planın qrafiki dəqiqliyinə görədir. Əgər bir bölüsü 5000-dirsə, demək yarım metr, 50 santim səhv buraxılacaq. Demək bir bölüsün 10000-dirsə 1 metr, bir bölüsün 15-dirsə 1.5 və s. görsün, miqyasda qədər kiçildikcə, demək dəqiqlik o qədər azalır, yəni səhvlər də o qədər artıq olur. Sonra miqyasın 1 santimetre uyğun gələn məsafə. Demək bir bölüsün 2000-də nə qədərdir? 1 santim 20 metr. 5000-də 50 metr. 10000-də 100 metr. 15000-də 150 metr. 250 yenə bunları siz tələbələr bu həmin bu qrafiki bu cədvəli ki göstərsəniz, hansı sizə lazım gələn xəritələrin avtomatik olaraq hesablamadan onun yerdəki uzunluqlarını tapa bilərsiniz. Həm də onun qrafiki dəqiqliyi burada bilir. Və yaxud da ki bir kvadrat santimetrə uyğun gələn sahə. Görürsünüz, bir kvadrat 400 kvadrat metr nədir, nəyə bərabərdir? 0-dan 104 hektar. 250 min kvadrat metr, 0-dan 125 hektar. Demək, 10 min kvadrat metr nəyə bərabərdir? 1 hektara. Və s. Diqqətinizə görə sağ olun.